Hər vaxtınız xeyir olsun, hörmətli izləyicilər. Demək, Binəqədidə, Biləcəri Binəqədinin yolun üstündə 41 nömrəli marşrutdan 50-60 metr məsafədə 2 otaqlı, əşyalı, tam təmirli, gir yaşa vəziyyətində olan bir həyət evimiz satışa çıxıb. Hörmətli izləyicilər, Allah ev olmayanlara gözəl evlər qismət eləsin. Sona qədər izləyin ki, ev haqqında sizə məlumatlarımı verim. Evin qiymətini videonun son dəqiqələrində sizə təqdim edəcəm. Hörmətli izləyicilər, bu nəzərdə çatdırılan bu ev hal-hazırda gördüyünüz kimi təmir vəziyyətdə olan bir evdir. Demək, həyəti də olmasa, ən azından paltar sərməyə yeri var. Bura evin əsas məsələsidir. Demək, ev üstü monolitdir. Üstündə 2 dənə, yəni bir əlavə 2 mərtəbə qaldıra bilərsən. Bax, pirəkanı buradan qoyulub. Üstün qaldırmaq olar. Sadəcə ev sahibi qaldıra bilməyib deyə də aşağılar təmir eləyib. Hissəsi qaldıra bilər. Kombi sisteminə təchiz olunub. Gördüyünüz kimi döşəmələr bütün evlərin hamısı istipoldur. Burada balaca bir uşaq otağı. Görürsünüz, hörmətli izləyicilər, ev ideal vəziyyətdə təmir olunub. Burada bir geniş yataq otağı da. Görürsünüz, hardası bir 14-15 kvadrat otaq olar. Evdə qurqabı qoşadaşdır. Köhnə tiş olub, təzədən təmir olunub. Nəzərinizə çatdırım. Demək, burada bir dənə də yenə çəkirəm təzədən. Bura zal üstü deyə kisim bir yerdə eləyib. Gördüyünüz kimi. Bax, evdə kondisionerdir. Nə varsa stoldur, divandır, nə var hamısı, bax, televizorlar hamısı evin içində qalır. Döşəmələr yenə hamısı qeyd eləyirəm. Yəni, döşəmələr hamısı evin hər tərəfi istipoldur. Keçirik bura. Burada gördüyünüz kimi sanuzel hissəsidir. Sanuzeldə gördüyünüz kimi təmir vəziyyətdədir. Bütün nə varsa hamısı aksesuarlar qoyulub. Kombinin bir dənə orada şkurkası qalıb. Burada artıq əşyaları yığmaq üçün bax belə bir yeri var. Görürsünüz, hörmətli izləyicilər. Bu da burada. Dəhliz sistemidir. Otaqlar bir-birini görmür, iç-içə deyil. Nəmişlik olmayan ərazidə yerləşir. Nəzərinizə çatdırım ki, evdə qurqabı qoşadaşdır. Burada qapı hissəsidir, giriş hissəsidir. Evin qurqabı qoşadaşlı olduğundan əlavə də yenə qeyd edirəm. İstipolla təchiz olunub, kombisi var, ev əşyalı satılır, nə varsa evin içində qalır. Kimlər evin satmasırsa 055 389 38 08 nömrəsi ilə əlaqə saxlayın. Evlərin satılmağına köməklik göstərə bilərik. YouTube'da, Instagram'da, TikTok'da, Facebook'da Seç Al Əmlak səhifəsinə daxil olursunuz. Orada istədiyiniz qiymətli evləri izləyə bilərsiniz. Evlər hamısı kodlaşdırılıb. Zəng vuran zaman kodları götürmək yaddan çıxmasın, hörmətli izləyicilər. Evin qiyməti 43.000 start qiymətdir. Real alcısı endirim olmağına olacaq. Birbaşa sahibi ilə görüşəcəksiniz. Son söz, hörmətli izləyicilər, ev sahibi deyəcək. Sona qədər izlədiyi üçün də təşəkkür edirik. Allah ev olmayanlara gözəl evlər qismət eləsin. Allah alana da xeyir versin, Allah satana da. Amin.